Azərbaycanda orta ümumi təhsil məktəblərində 11-ci siniflərin buraxılış imtahanıdır. Eyni zamanda ali məktəblərə qəbul imtahanının birinci mərhələsi hesab olunan bu imtahanda 22902 şagirdin iştirakı nəzərdə tutulur. İmtahan tam saat 11-də başladı. Heç bir qayda pozuntusuna rast gəlinmədi. Demək olar ki, şagirdlər 100% imtahanda iştirak edirlər. İmtahan tibbi, sanitar qaydalara uyğun şəkildə keçirilir. Yaxşı keçdi, asan idi. Fikirləşirəm ki, hər şey yaxşı olar, nəticələr yaxşı olar. Suallar asan idi, hamısı yaxşı. İmtahan haqqında heç hər şey yaxşı oldu. Həmişə kimi də 9-da da imtahan olub da. Ona görə yaxşı idi. Suallar da yaxşı idi.